Salamun aleyküm, axşamınız xeyir qardaş. Rüstəm o Mehdidi Qənimətoğlu, bağışlayın, mən çox ayaq üstə dura bilmirəm, nə bilim, şey edə bilmirəm. Hal-hazırda Füzuli rayonuna məcburi köçünəm, Qaradağ rayonunun Sağ qəsəbəsi, 12 nömrəli yataqxanada. Yəni, mənim də çəkən yoxdur, həyat yoldaşım xəstəxanadadır. Yəni, problemim odur ki, qardaş, həyat yoldaşım malı deyilətdirə bilmirəm, nə qədərindən kömək istəmişəm. Yəni, mümkünsüzdür də, həyat yoldaşımın dəva dərmanını ala bilmirəm. Özüm də yataqxanada yaşayıram, 12 nömrəli yataqxanada, ikimizdən başqa bu evdə işim olmur. İndi onu məni çəkən olmur, yəni, mən telefonun özüm də sahə göndərə bilmirəm. Xahiş edərdim, yəni məni işıqlandırardınız, imkanlı şəxslərdən kömək istəyərdim, yoldaşım malizəsini alardı. Yəni mənim, sən də mənim bağışda, yoldaşım iki canlıda hamilədir. O bir tər xəstəlik deyirlər, adı da yadına çıxır. O xəstəlikdən də, yəni o uşaq düşməmək üçün 8-7 aylında tərəf olmamaq üçün o malizəni aparmalıyam. Özü gücdə malizədir, adısa deyim də, təxmin arası 1500 manat, 1000 manat təxmini belə vəsait lazımdır ki, mən də deyirəm ki, sizin telefon nömrəmi 051-608-76-21, 055-778-13-78. Yəni, xahiş edərdim, köməkliyi edərdiniz, gəl mənim evimdə çəkiliş aparardınız. Yəni, çox-çox xahiş edirəm. Yəni, mənim həqiqətən də problemim çoxdur. Allaha and olsun, bir əlil kimi, bir heç kimi ağız aça bilmirəm, kimi deyirəmsə deyirsən. Nə bilim, nəysə də indi, yəni dövlətdən də mən 160 manat beri saldım, 160 manatı mən öz xəstəliyimə görə, yəni mən, sən də mənə başlayın, yəni mən bilmirəm, indi xanımısınız yoxsa kişisiniz, düzdür istəyirəm sözümə görə, mən ciddiyə katetirlə gedirəm, yəni mən həftəyə 3-4 manat elə, 4 manat, 5 manat mən katetirə pul veririm, əli olunam, yəni ciddiyə gedə bilmirəm də. Yəni, özüm aynə durmur, yoldaşımı, uşağımı istəyirəm, 5 ildə ailəliyəm, istəmirəm, uşağımı istəyirəm. Xahiş edirəm, çox-çox xahiş edirəm, bana köməkli edəsiniz, sizə mi xəbər gözləyirəm? Sağ olun, Allah köməkiniz olsun. Bir də deyim, Rüstəm o Mehdi Füzuli rayonundan məcburi köçkün, hal-hazırda Qaradağ rayonunun Sağ qəsəbəsində yaşayıram, 12 nömrəli yataqxanada. Sağ olun.